200-300 manata bu xalqın səsini satırsınız, milləti satırsınız. Sizin kimi şərəfsizlərin hesabına Qarabağımız getdi. Qızıl kimi oğlanlarımız torpağın altında yatıraq, qeyrətinizə tüpürüm sizin. Mənliyinizə tüpürüm sizin. Bizim övladlarımız sizdən hansı vətən sevgisini öyrənsin? Növbədən kənar parlament seçicilərinə etirazlar davam etməkdədir. Seçkilərin nəticələrinə etiraz bildirən izləyicimiz seçki saxtakarlığında yaxından iştirak etmiş müəllimləri sərt formada tənqid edərək onlara ağır sözlər deyib. Əvvəla hər kəs salamlayıram. Bu parlament seçkilərində saxtakarlıq təşkil edən müəllim adına ləkə olan viruslara ürək sözlərim var, onları demək istəyirəm. Demək istəyirəm ki, sizin dəstək olduğunuz məmurlar bugünə qədər sizə neyniyib, nə edib sizə, bəyəm doludur, rəyəm patlayır mənim. Siz 200-300 manata bu xalqın səsini satırsınız, milləti satırsınız. Sizin kimi şərəfsizlərin hesabına Qarabağımız getdi, qızıl kimi oğlanlarımız torpağın altında yatıraq, qeyrətinizə tüpürüm sizin, mənliyinizə tüpürüm sizin. Bizim övladlarımız sizdən hansı vətən sevgisini öyrənsin, hansı vətənpərvər ruhu öyrənib böyüsün, ancaq uğurluğu, saxtakarlığı öyrənəcək. Nə əldə elədiniz, nə qazandınız? Sizin o dəstək olduğunuz saxtakarlıqla məmurların səsi ləğv olundu. Tüpürüm sizin hər bir şeyinizə. Sizin evdə övladınız, ailəniz baxıb utanmırmı sizdən? Necə yiyirsiniz o 200-300 manatı? Dəyərmi o pula? Mən elə başa düşürəm ki, o pulun dəyərində öz ailənizdə qızınızı, gəlinizi satarsınız. Siz bu boyda xalqın gələcəyin sual altına qoyursunuz. Ayıb olsun sizə. Mən xalqdan xahiş edirəm. Belə saxtakarlıq edən müəllim və müəllimləri tanıyırsınızsa, qovun kətdən, rayondan, şəhərdən, o ərazidən qovun. Onlar bizim xalqımızın düşmənləridir. Necə ki, bu xalqın haqqını yiyən məmurlar bizim düşmənimizdir. Onlar da onların davamçısıdır, dəstək olanıdır. Tüpürüm sizin hər bir şeyinizə.